Yaxın günlərdə şəhid ailələri və Qarabağ müharibəsi əlillərinin 2020-ci il üzrə mənzillə təminatına başlanılacaq. Avtomobillə təminat proqramı da əlbəttə ki, davam edəcək. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən deyilib ki, şəhid ailələrinə və ölkəmizin ərazi bütövlüyü, müstəqiliyi və Konstitusiya quruluşunun müdafiəsi ilə əlaqədar əlilliyi olan şəxslərə bu il azı 1500 mənzil və fərdi ev verilməsi nəzərdə tutulub. Onlardan bir hissəsinə yeni yaşayış binalarından alınmış mənzillər veriləcək. Avtomobillə təminat işlərinə də yaxın günlərdə başlanılacaq.